Amerika Birləşmiş Ştatlarında koronavirusun geniş yayılmasından təşvişə düşən insanlar marketlərə axın edirlər. Qalan News.com saytı xəbər verir ki, Amerikalıların marketlərə hücumu sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Qeyd edək ki, son məlumata görə Amerika Birləşmiş Ştatlarında 6524 nəfər koronavirusa yoluxub, onlardan 116-sı dünyasını dəyişib. Son 12 saat ərzində isə 113 nəfərdə virusa yoluxma faktı qeydə alınıb, 7 nəfər ölüb.